Azərbaycan və Serbiya arasında birbaşa aviareys açıla bilər. Bu fikir Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev ilə Serbiyanın Azərbaycandakı səfiri Dragan Vladislavyeviç arasında müzakirələrdə vurğulanıb. Bundan başqa, Azərbaycan və Serbiya arasındakı turizm üzrə əlaqələrin inkişaf perspektivləri, pandemiyanın turizmə təsirləri və bu dövrdə həyata keçirilmiş layihələr, eləcə də təcrübə mübadiləsi məsələləri müzakirə edilib. Görüşdə Azərbaycanın işğaldan azad edilmiş ərazilərinin turizm potensialı və oradakı turizm infrastrukturunun yenidən qurulması və bərpası istiqamətində görülən işlərdən danışılıb.